Əziz dostlar, xoş gördük. Xırdalan şəhərində, Xırdalan dairəsinə cəmisi 1-2 dəqiqəlik məsafədə əsas yol üzərində 200 metr içəridə daha doğrusu yeni bir mənzilimiz satışa çıxıb. Yeni tikili 16 mərtəbəli binanın 5-ci mərtəbəsində. Müsahəsi 58 kvadrat təşkil edir, kubçalıdır. Nağd satılır mənzil, əşyasız satılır əziz dostlar. Orta mənzildir, küncə düşən mənzil deyil. Hündür mərtəbəli binanın 5-ci mərtəbəsində 2 sürətli lifti və yeraltı dayanacağı var. Qonaq otağının yuxarı hissəsində mətbəxi düzəldilib. Xırdalan dairəsinə çox yaxındır əziz dostlar. Həm mətbəxdən, həm dəhlizdən yataq otağına keçid var. Bura yataq otağıdır. Alıb rahatlıqla 400 manata kirayə verə bilərsiniz. Yataq otağı ilə bir daha tanış olaq. Əsas çöl qapıdan giriş hissədə geniş belə bir dəhliz hissəsi. Orta mənzildir, küncə düşən mənzil deyil. Qupçalıda bir daha qeyd edirəm, sanuzeli dəhlizdən sağ tərəfdə duş kabinə quraşdırılıb, bütün aksesuarlar mövcuddur. Ətraflı nömrə ilə əlaqə saxlayın. 87 min manat start qiymət təyin olunub. Real müştəriyə endirim nəzərdə tutulub. Ətraflı nömrə ilə əlaqə saxlayın. Bu günlük bu qədər.